Niyə kövrəldirsən bizəyi bizə. Allah çünnə olsun. Niyə kövrəldirsən bizə? İstəmirəm axı səhr səhr tamaşaçılarım qəmli notlarla köklənsin. Neynəsək də həyat əlləlliyədir. -əl həm sevinç var, həm kədər var. Həmindir, qarası da bizimdir, ağı da bizimdir. Kəf xəbərlərə insan hazır olmur bəzən, bəzən olur. Bilmirəm ki, deyə bilmirəm. Üzə saloxuyur, mən qəmginəm. İndi hərə kimlə necə düşünər bilmirəm. Məsələn, səs ifrədə daxil olanda Çox xəbəl oldum, həmin bitirmirəm. Çəhramətəs <laughs> <laughs> ən çox çətindi. Mən həm efirdə olmalı idim, həm işdə olmalı idim, həm də əmim artıq aylardır onkoloji xəstə idi. Rusiyada canını tapşırıb və biz onun nəşini gətirməyə çox çətinlik çəkirik. Ən pisidir odur ki, əmilərim yoxdur burada. Heç kim onu çinin halıp məzara götürə bilmir. Çox çətin, çox ucuz bir bu ölüm çox ucuz ölümdür. Ona görə Yəni əgər keçirim bu şəhərində elə bir gücü olan insan varsa ki, mənim əmimin nəşini tez göndərsin Azərbaycana, yəni həqiqətən ehtiyacımız var, dardayıq, kömək eləsinlər. Məndə çox çətindir.